Yəni insanlar niyə keçmiş üçün darıxırlar? Fikirləşirlər ki, çünki gələcəkdə ümid yoxdur, işıq yoxdur, yəni. Nostalgiya nədir? Nostalgiya qədim Yunancadan nostos, evə qayıtmaq və algia, ağrıdan gəlir. Nostos kəlməsini Homer Odisseyasında qəhrəmanının İtakiyaya öz evinə qayıtması ilə bağlı hadisələrdən danışarkən istifadə eləyir. Amma nostalgiya bir termin olaraq qədim Yunanlılara tanış olan bir termin deyildi. Bunu ilk dəfə 17-ci əsrin sonlarında Johannes Hofer, İsveçrəli həkim, özünün tibb dissertasiyasında istifadə eləyir. Və beləliklə nostalgiya ilk olaraq ədəbiyyata tibbdən, yəni bir xəstəlik adı olaraq daxil olur. Deməli, əsgərlər hansı ki öz evlərindən uzaqda xidmət edirdilər, onlar evlərinə qayıtmaq istəyirdilər və buna görə depressiyaya düşürdülər evə qayıda bilmədikləri üçün və bu belə bir xəstəlik olaraq nostalgiya tərif edilir ilk dəfə. Amma indiki dövrdəkindən fərqli olaraq o dövrdə nostalgiya müalicə oluna bilən bir xəstəlik idi və hətta o dövrün 17-ci əsrin sonlarının tibbinin o dövrün nailiyyətlərinə görə zəli və hətta tiryək təklif olunurdu xəstəliklə mübarizə aparmaq üçün. Eyni zamanda qısa bir müddətə əsgərləri evə məzuniyyətə göndərmək. Amma sonrakı dövrdə 19-cu əsrdən etibarən nostalgiya həkimlərin nəzarətindən çıxdı da daha çox filosofların, şairlərin maraq dairəsinə daxil oldu və bu dövrdən etibarən artıq nostalgiya xəstəlik kimi müalicə olunmaq potensialını da, mümkünlüyünü də itirdi. Artıq indiki dövrdə, indiki müasir nostalgiya nəzəriyyəçiləri nostalgiyadan bir pandemiya olaraq bəhs eləyirlər, amma təəssüf ki, müalicəsi olmayan bir xəstəlikdir nostalgiya. Deməli, belə buradan başlamaq lazımdır yəqin ki, nostalgiyadan danışmağa. Adətən nostalgiyanı bizim Azərbaycan sosial media sferasında da nostalgiya müzakirə eləyəndə adətən bunu yaşlı insanların, Sovet dövründə yaşamış yaşlı insanların Sovet dövrü üçün darıxması kimi tərif edirlər. Amma məsələ ondadır ki, bu belə deyil. Yəni, əgər siz bunu daha dərinə araşdırmağa başlayanda görürsünüz ki, bu tərif, bu açıqlama kifayət deyil. Çünki 17-18 yaşlı gənclərlə danışmağa başlayırsınız ki, onlar Sovet dövründən çox-çox sonralar doğulublar. Amma onlarda da Sovet nostalgiyası var. Deməli, yaşlı insanların nostalgiyası açıqlanmır. Və yaşlı insanların öz gənclikləri üçün olan nostalgiyası ilə sosial nostalgiya fərqli şeylərdir. Amma bir oxşarlıq var aralarında. Deməli, yaşlılar niyə darıxırlar keçmişləri üçün? Bunun səbəbi odur ki, insan artıq ömrünün sonlarına yaxınlaşır. Yəni, nə qədər bunu qəbul etmək çətin olsa da bir yerdə artıq insan başa düşür ki, ölümə yaxındır. Amma qabaqda nəysə heç bir şey görünmür. Ona görə keçmişə yönəlir. Bunu Jean-Jacques Rousseau başa düşmüşdü hətta. O nostalgiyanı belə tərif eləyirdi. Sosial nostalgiya ilə bu fərdi nostalgiyanın oxşarlığı ondan ibarətdir ki, cəmiyyətlər də gələcəkdə heç bir şey görməyəndə nostalgik olmağa başlayırlar. Yəni, gələcək onlar üçün qaranlıq olanda. Bu mənada demək olar ki, nostalgiya ümumiyyətlə keçmişlə bağlı olmaqdan daha çox indiki dövrlə və hətta gələcəklə bağlıdır. Yəni, əgər bir cəmiyyətin bugünkü həyatında problemlər varsa, cəmiyyətin öz gələcəyini işıqlı görmürsə, o miflər yoxdursa, daha doğrusu belə utopik arzular yoxdursa, o cəmiyyət utopiyanı keçmişə daşıyır, keçmişə proyeksiya eləyir və nostalgik olmağa başlayır. Bu baxımdan Azərbaycan cəmiyyəti qətiyyən unikal deyil, yəni qeyri-adi nümunə deyil. Bugün dünyanın hər yerində bu problem var. Yəni, bu nümunəni vermək hər halda kifayət olar ki, Amerikada bundan əvvəlki, sonuncudan əvvəlki prezident seçkilərində qalib olan tərəfin şüarı Make America Great Again idi. Oradakı again kəlməsi çox əhəmiyyətlidir. Çünki haçansı olub deməli. İndi deyil, amma haçansı olub və ora qayıtmağı ifadə edir. Əgər bu o qeyri-unikallığın, qeyri-orijinallığın digər bir tərəfi də çox nostalgiyadan bəhs edən ədəbiyyatlarda sıx-sıx sitat gətirilən Avropa Birliyi Nazirlər Şurasının keçmiş katibi, baş katibi Javier Solana'nın Avropanın təhlükəli nostalgiyası adlı bir məqaləsi var. Bunu bütün nostalgiyadan bəhs edən araşdırmalar sitat gətirirlər bu yazını. O iki ölkə nümunəsindən, Macarıstan və Polşa nümunəsindən göstərir ki, milli dövlətə qayıtmaq, yəni orada Avropa ölkələrində, Avropa Birliyi ölkələrində adətən ritorika belədir.
Avropa Birliyi olana qədər bizdə hər şey yaxşı idi. Avropa Birliyi gəldi, bizim milli suverenliyimizi əlimizdən aldı. Ona görə işlər pisləşməyə başladı. Brexit buna çox yaxşı nümunədir. Halbuki Solana Polşa və Macarıstan nümunə verir, amma bu sadəcə o ölkələrə, yəni sonradan daxil olmuş ölkələr üçün xas deyil. Hollandiya kimi, İtaliya kimi və Britaniya kimi artıq belə deyək də bu öz nostalgik utopiyasına doğru hərəkət etməyə başlayan ölkələrdə də bu müşahidə olunur. Əgər bundan aydınlaşdıraq ki, yəni nostalgiya fərdi bir hadisə deyil, sosial hadisədir və sadəcə Azərbaycana aid deyil, dünyanın hər yerində var. Amma ümumiyyətlə nostalgiyanın özündə tək bir şey deyil. Tək bir cür nostalgiya deyil. Yəni bütün hər kəs eyni cür nostalgik olmur. Yəqin ki ona görə də bir neçə nostalgiyadan bəhs olunur elmi ədəbiyyatda. Rusiyalı ədəbiyyat nəzəriyyəçisi Svetlana Boym nostalgiyanın ən məşhur nəzəriyyəçilərindən sayılır, belə deyək. Onun Nostalgiyanın Gələcəyi adlı kitabında nostalgiyanı belə təsnif edir. Deyir ki, iki cür nostalgiya var. Var restorativ nostalgiya və var reflektiv nostalgiya. Restorativ nostalgiya keçmişi, darıxılan keçmişi, arzulanan keçmişi yenidən inşa etməklə bağlıdır. Reflektiv nostalgiya belə deyək ki, darıxmaqla bağlıdır keçmiş üçün. Daha doğrusu o belə ifadə eləyir ki, restorativ nostalgiya o nostalgiya sözünün nostos hissəsi ilə, yəni evə qayıtmaqla bağlıdır. Amma reflektiv nostalgiya algiya ilə, ağrının özü ilə bağlı bir şeydir. Azərbaycan nümunəsində izah eləyək ki, bunlar hansıdır yəni. Belə bir məşhur nümunə var, yəni keçmişi bərpa eləməklə bağlı. 20-ci əsrin 20-ci illərində yol çəkilişi Bakıya yol çəkilişi zamanı Bibeybət məscidi uçurulur. Bunun video görüntüləri də var, hətta YouTube-da da var bu görüntülər ki, bu necə insanlar, fəhlələr sökürlər bu məscidi. Sonradan 2000-ci illərdə bu məscid təzədən bərpa olunur. Yəni bir dövr bu özü ilə çox böyük bir narrativin tərkib hissəsidir əslində. Sovet dövrü bizim dinimizi əlimizdən aldı, abidələrimizi dağıtdı, milli mentalitetimizi yaşamağa imkan vermədi və s. və s. Və bunu artıq o aradakı keçmişdə itirilmiş tarixi, əlindən alınmış tarixi, millətin əlindən alınmış tarixi birbaşa sadəcə ritorikada, narrativdə deyil, birbaşa memarlıqda bərpa edir. Yəni Bibeybət məscidi uçurulub, onu təzədən tikir. Digər tərəfdən, digər Azərbaycan, Bakının müasir dövr memarlığı ilə bağlı çox daha əslində həyəcan verici, daha qəribə bir nostalgiya nümunəsi var. Bu keçmişi birbaşa bərpa eləmir. Amma necə ki keçmişin daha doğrusu yaşanmış keçmişi yox, icad olunmuş ənənəni belə deyək. Bir ənənə icad olunub Azərbaycan üçün. Məsələn, Azərbaycan odlar diyarıdır. Bu Azərbaycanın millət quruculuğu, Azərbaycandakı millət quruculuq prosesinin başından bəri gələn bir şeydir. Sovet dövründə başlayan bir şeydir. Odlar diyarı, neft daşları və s. Bu Azərbaycan memarlığında, Bakının memarlığında, müasir dövr memarlığında bu özünün ətə qana bürünmüş bir şəklini alov qüllələrinə gətirib çıxar. Yəni Bakının mərkəzində artıq daha əvvəlki kimi Bakının rəmzi artıq Qız Qalası deyil. Yəni ki, 2 dənə rəmzi var müasir dövrdə, Heydər Əliyev mərkəzi və alov qüllələri. Və bu keçmişi birbaşa yenidən yaratmağın, yəni restorativ nostalgiyanın ən yaxşı nümunəsidir Bakıda verilə biləcək. Və bu restorativ nostalgiyanın əhəmiyyətli bir çaları ondan ibarətdir ki, bu mütləq hər zaman millət quruculuğu prosesi ilə bağlıdır və dinin geri gəlməsi ilə, millətçiliyin geri gəlməsi ilə dünyanın hər yerində restorativ nostalgiya özünü mütləq səncəsə göstərir. Buna bütün nümunələrdə baxa bilərsiniz. Məsələn, yenə oxşar bir nümunə Rusiyada da Bibeybət məscidinin eyni ilə oxşar bir nümunə var. Orada yenə bolşeviklər Xilaskar Məsih kafedralını dağıdırlar. Sonradan Yuri Lushkov, Moskvanın meri, onu eyni ilə olduğu kimi bərpa edir. Yəni bu dünyanın hər yerində yenə oxşar nümunələr tapa bilərsiniz. Amma reflektiv nostalgiya nə edir? Reflektiv nostalgiya tutaq ki, hansısa bir musiqiyə onun üzərinə fokuslanır. Hansısa bir, yəni daha çox xırdalıqlara fokuslanır. Çünki onun gücü yoxdur yəni. Reflektiv nostalgiya daha çox aşağıların nostalgiyasıdır. Amma eyni zamanda reflektiv nostalgiya çox mürtəcə də ola bilər. Bir neçə. Birazdan ora gələcəyik bu mürtəcəlik tərəfinə. Ancaq restorativ nostalgiyadan əsas fərqi odur ki, onun ümumiyyətlə keçmişi bərpa eləməklə bağlı bir planı yoxdur. O sadəcə olaraq keçmişi xatırlamaqla bağlıdır.
Ümumiyyətlə nostalgiya ilə bağlı belə bir şey var. Yəni adətən belə bir baxış var ki, tutaq ki, məsələn, solçularda, sosial ədalət ideyaları uğrunda mübarizə aparan insanlarda Azərbaycanda Sovet nostalgiyasının olmağı biraz bəziləri fikirləşirlər ki, bu yaxşı bir şeydir. Amma ümumiyyətlə nostalgiya ilə bağlı belə bir şey var ki, Javier Solana'nın da dediyi kimi nostalgiya təhlükəlidir. Təhlükəsi nədən ibarətdir nostalgiyanın? Belə düşünmək olmaz ki, əgər tutaq ki, Sovet dövrünə nostalgiya varsa, o deməkdir ki, insanlar sosial ədalət üçün darıxırlar. Bu Avropada da belədir. Məsəl üçün Avropada insanlar niyə darıxırlar? Tutaq ki, milli dövlətlərin güclü olduğu vaxt üçün əslində bu milli dövlət üçün yox, belə əslində dərinliyinə gedəndə. Bu neoliberal siyasətin başlandığı dövrdən əvvəlki dövr üçün olan nostalgiyadır. Amma yenə də bu nostalgiya həmişə, demək olar ki, həmişə mürtəcə bir şəkildə özünü ifadə edir. Yəni əgər insanlar fikirləşirlər ki, Avropa Birliyi gəlməmişdən əvvəl, Avropa Birliyi olmamışdan əvvəl ölkələrdə, Avropa ölkələrində sosial dövlət güclü idi, rifah dövləti var idi. Amma bu özünə elə ifadə edir ki, Avropa Birliyi pisdir. Daha doğrusu ya da belə ifadə edir ki, özünü qaçqınlar gəlməmişdən əvvəl, yaxın şərqdən qaçqınlar gəlməmişdən əvvəl, miqrantlar gəlməmişdən əvvəl yaxşı idi. Azərbaycanda da bu belədir. Məsələn, siz baxsınız, soruşsaz ki, gedib danışanda ki, insanlarla siz Sovet dövrünün nəyi üçün darıxırsınız, sizə verəcəkləri cavablar ancaq 3-cü, 4-cü, 5-ci sırada sosial ədalətlə bağlıdır. Və bu ilk başda verdikləri cavablar belə olar ki, məsələn, Sovet dövründə qızlar belə geyinmirdilər, məsələn. Nə bilim, qızlar siqaret çəkmirdilər Sovet dövründə. Yəni bu daha çox adətən, yəni mürtəci şəkildə özünü ifadə edir. Bu da demək olar ki, bütün ölkələrdə siz məsələn Türkiyə nümunəsində Türkiyədə AKP bir nostalgiya partiyasıdır. Yəni Cümhuriyyətdən əvvəlki imperiya dövrünə nostalgiya partiyasıdır. Ya da məsələn Brexit bir nostalgiya nümunəsidir. Ya da Trump özü bir nostalgiya fenomenidir bir növ. Azərbaycanda da nostalgiyanın, yəni belə nəzərdə tutun, belə bunu həmişə ağlımızda saxlamalıyıq ki, nostalgiya mürtəci qüvvələrin əlinə oynayan bir şeydir. Mühafizəkardır. Ən yaxşı halda mühafizəkardır və daha çox hallarda mürtəcidir. Yəni geri qayıtmaq istəyir. Geri qayıtmaq da heç də geridəki, keçmişdəki yaxşı şeylərə qayıtmaq deyil. Və bundan o nəticə çıxmamalıdır ki, yəni nostalgiyanı ləğv eləmək lazımdır. Yəni nostalgiyaya qarşı necə mübarizə aparmaq lazımdır? Bu mümkün deyil. Yəni nostalgiya həmişə olub da. Yəni əgər belə baxsaq ki, mifologiyaların tarixinə baxsaq, ya da dinlərin tarixinə baxsaq, yəni cənnətdən qovulma, düşüş mifinin özü bir nostalgiya hekayəsidir. Yəni cənnət var idi, biz qovulduq oradan və qayıda bilmirik. Bu özü yəni həmişə olub nostalgiya. Amma bizim bildiyimiz mənada sosial nostalgiya yenə də bir modern fenomendir. Bundan baxmayaraq, nostalgiyaya qarşı mübarizə aparmağı adətən Azərbaycanda indi sosial media müzakirələrindən göründüyü kimi, yəni biraz necə deyim, bu dedik ki, axı 17-ci əsrdə bir xəstəlik idi nostalgiya. Bugün Azərbaycanda nostalgiya üzərinə olan müzakirələrdə nostalgiya yenə bir xəstəlik olaraq ələ alınır. Məsələn, belə deyirlər də, siz Sovet dövrü üçün darıxırsınız, amma əslində elə deyildi. Çörək növbəsi vardı, dükanlarda növbə vardı, nə bilim, heç nə çatışmırdı və s. Bu bir nostalgiyaya qarşı mübarizənin bir üsulu deyil. Çünki bu nostalgiyanı bir xəstəlik olaraq ələ alır. Üstəlik də bu xəstəliyin müalicəsi xəstəni danlamaqdır sanki. Yəni əgər bir nostalgik olan bir insana deyirsiniz ki, sən düz demirsən, düz fikirləşmirsən. Amma bu heç onun düz fikirləşməməsi vacib deyil. Çünki yenə əgər başdakı dediklərimizə qayıdacaq olsaq, nostalgiya dünənlə bağlı deyil, yəni keçmişlə bağlı deyil, bugünlə bağlıdır və hətta gələcəklə bağlıdır. Yəni nə deməkdir nostalgiyanın keçmişdən daha çox bugünlə bağlı olması? Yəni Azərbaycanda təəssüf ki, bunun üçün yaxşı araşdırmalar, sosioloji araşdırmalar yoxdur. Amma Avropadan ya da Qərb ölkələrində araşdırmalar var. Məsələn, bir neçə Qərb ölkəsində, eyni zamanda Avstraliyada daxildir bura, aparılmış tədqiqat var ki, insanlar necə fikirləşirlər? Onların övladları onlardan yaxşı yaşayacaqlar, yoxsa pis yaşayacaqlar? Məsələn, Avstraliyada insanların 53% fikirləşir ki, övladları onlardan pis yaşayacaqlar. Amma məsələn, Fransa kimi bir ölkədə bu faiz 90%-dir. 90% fransız övladlarının onlardan pis yaşayacağını fikirləşir.
Yəni insanlar niyə keçmiş üçün darıxırlar? Fikirləşirlər ki, çünki gələcəkdə ümid yoxdur, işıq yoxdur, yəni. Svetlana Boymyana qayıdacaq olsaq, Svetlana Boymyanın qəşəng bir ifadəsi var. Deyir ki, 20-ci əsr futuristik utopiyalarla başladı, nostalgiya ilə bitdi. 20-ci əsr başlayanda gələcəklə bağlı çox böyük ümidlər vardı. Kommunizm olacaq, hətta pul ləğv olunacaq, siniflər olmayacaq. Amma 60-cı illərə gələndə bu ümidlər hamısı itdi və nəticədə keçmiş parlaq görünməyə başladı. Yəni nostalgiya bir mənada da sadəcə keçmişdə olan bir şeyə yox, keçmişdə olan xəyallara da bir cür insanlar nostalgiya olmaya başladı. Əvvəl xəyallarımız var idi, yəni indi o da yoxdur. Yəni bu da nostalgiyanın tərəflərindən biridir. Amma yəni Azərbaycanda da yenə eyni şeyi məsələn mən öz magistratura araşdırmamda insanlarla danışarkən, məsələn gənc nəsildə daha Sovet dövründə yaşanmış insanlarda, onlardan Sovet dövrü ilə bağlı soruşanda çox maraqlı bir neçə insanın təkrarladığı bir şey var idi. Məsələn, gənclər deyirdilər ki, soruşanda ki, niyə Sovet dövrü indikindən yaxşı idi? Deyir ki, atam mənim yaşımda olanda evi var idi. Amma mənim evim yoxdur və ümid eləmirəm ki, açansa evim olacaq Bakıda. Yəni, bir növ ümidlərin də artıq, yəni, sadəcə keçmişdə insanların ümidli olması üçün də darıxmalı var. Ona görə, yəni, bugün insanları danlamaq ya da onlara sübut eləməyə çalışmaq ki, yox, səhv fikirləşirsiniz, o dövr yaxşı deyildi, bu heç bir şey ifadə eləmir. Digər, bəlkə də bir xırda bir əlavə də eləmək lazımdır. Azərbaycandakı insanların adətən, məsələn, Cumhuriyyət dövrü ilə bağlı yaxşı fikirdə olanlar, yəni bu siyasi baxışları müdafiə edənlər Sovet nostalgiyasına qarşıdırlar. Amma unudurlar ki, Cumhuriyyət AXC anlayışın özü də bir nostalgiyadır. Yəni AXC də əslində həqiqətdə necə olmasının bugün biz AXC haqqında nə fikirləşməyimizdə heç bir aidiyyatı yoxdur, yəni. Biz AXC haqqında fikirləşirik ki, yəni, bütün azadlıqlar vardı, qadınlara seçki hüququ, halbuki AXC dövründə məsəl üçün çox seçki keçirilməyib. Yəni o da bir nostalgiya hadisəsidir, bir nostalgiya fenomenidir. Yəni qısacası insanları danlamağa ehtiyac yoxdur. Hər kəsin öz nostalgiyası var. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.